Gecə saat 2-dir, 4 dənə tır yüklənir. Kimin nəyi gücü satır gətirir, yorğan döşəkdir, paltarlardır, qalın paltar qurtqalardır, xarab olmayan vidalar, yani kimin nəyi gücü satır gətirir. İki tır burada, biri burada, biri də bu qabaqda, toxtaş məbelin qabağında. Hamısı üstündə yazılıb qutuların, böyük üçün, uşaq üçün. Ayaqqabılar. Sadece gece saat çeşdi, hava soyuq, hamı əziyyət çəkir gördüyünüz kimi, hamı kömək eləmək istəyir, kimin gücü nəyə çatır, hamısı kömək eləyir, Allah hamısının kömək olsun. Thank you.
Thank you.